Növbəti maşınımız gördüyünüz kimi Gəncənin maşın bazarının gözü Vaz 21-06. İndi isə maşın haqqı sahibi ilə qısa məlumat alalım. Maşınımızın nəyi var, nəyi yok. Salam aleykum qardaş. Aleyküm salam. Zəhmət olmasa maşınınız haqqı qısa məlumat verərsiniz. Buyurun. İli 2001'dir, Vaz'ın son bırakılışıdır. Kuzer 065, kanadiski variant. Motor 06, karoka 5, Moskun 13'dir. Yani Zavascoy maşını. Kıymeti 7500. 7500. Real alıcı orada indirim var da yani. Var. Yəni də əlaqə nömrəsi yersiz. 051, 353, 33, 93, 95. 33.95. Allah xeyir versin qardaş. Növbəti maşınımız Niva Urban. Bizim dəyərli izləyicilər Niva istədilər, bizə Niva çəkir. İndi isə Niva haqqında sahibi ilə qısa məlumat alaq, nəyi var, nəyi yoxdur. Salam aleykum qardaş. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. Maşın göz qabağındadır. Aha. İli 2015. Aha. Qiymət 12.000. 2.000. 2 dəfə haqlava salon. Qalemaliyyə. Real alıcıya indirim var 12.000'də. Olacaq. Olacaq. Yəni də əlaqə nömrəsi istəyərsiniz. Əlaqə nömrəsi 050. Aha. 339. Aha. 5951. 5951. Allah qeyir versin. Sağ ol. Gözəl bir dənə 01-ini tapdı. Maşın da qəşək yığılıbdı. İndi isə maşın haqqında daha ətraflı sahibi ilə qısa məlumat alaq görək. Ayrı nə əlaqələr var. Salam aleykum qardaş. Allah xeyir versin. Sağ ol. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. 79-un maşınıdır. 5000-ə deyirəm. 6000-ə razılaşarı. Zavuskoy maşında dəyişən detalları var. Dəyişən detallar. Dəyişən detallar. Amma sizin salonu hər şey özündür. Motor? Motor Nivi. Nivi yani yıllıb öz motor. Normal motor Nivi yıllıb. Vesumka 10.94 50 mantıq olan. Chrome kolonkalar. Yani dolu maşındır. Bütün bagajına kimi Vesumka 10.94. Bagajına kimi tutunandır. Bir dənə də əlaqə nömrəsi istəyərsiniz. 055. Aha.
693 693 53 53 53 13. Allah xeyir versin qardaş. Sağ ol. Vaz 21 09. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq, maşınımızın nə var, nə yoxdur. Salam aleykum dayı. Allah xeyir versin. Rahat olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. Maşın 1990-cı il buraxılışıdır. Mühərrik Samara motordur. Evet. 500 qorusdur. Kadaboyu yaxşıdır. Her bir şey yaxşıdır yani. Qiyməti neçə? Qiyməti 4000 manat. Bir real alıcı orada indirim var. Şirinlik verərik də 200 manat keçərəm. Şirinlikimi 200 manat keçərəm. Evet. Bir dənə də alarda nömrəsi deyərsiz daha. 055 766 3856 3856. Allah xeyir versin. Sağ ol. Adım Süleymandır. Laf yaxşı. Allah canını sağ elə. Sağ ol. Allah. Növbətin maşınımız Vaz 2107. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nə var, nə yoxdur. Salam aleykum, Allah xeyir versin. Cəmin olmasa maşınımız haqqında qısa məlumat verərsiniz. Bu maşın 2007-dir. Aha. Motor kadavka ələ vəziyyətdədir. Aha. Vurğuları yoxdur. Qiymət də 6500. 6500. İndi real alıcı orada indirim var da. Yəqin olar da, biraz indirim olar. Bir əndə alaqa nömrəsi istəyərsiniz. 55, 529, 2060. Allah xeyir versin. Sağ olun. Değerli izleyiciler, bizden 015 sizleri, bizden 015 çekmeye geldik dostlar. İndi sen maşın hakkında sahibiyle kısa məlumat alalım. Maşınımızın neyi var, neyi yoktu. Salam aleyküm. Salam aleyküm. Zahmet olmasa maşın hakkında kısa məlumat. Maşın 2012'dir, 128 bin probek, 9600'e deyirik. Zavoskoy detalla bir iki yerinde kraskası var. Bir iki yerinde kraskası ben. Var. Bir tane de alaka nömrəsi istəyirsiniz. 050 Aha. 594 Aha. 89 Aha. 83 83 Allah xeyir versin. Çok sağ ol. Vaz 21, 15, indi isə maşın haqda sahibi ilə qısa məlumat alaq, maşınımızın nəyi var, nəyi yoxdur. Salam aleykum qardaşım. Aleykum, salam vədəm. Zəhmət olmasa maşınımız haqda qısa məlumat verəsiniz. 2011-dir. Aha. Pompeylərində kraska var. Aha. Arxa kırloda kraska var. Aha. 100 min probek. 9 min qiymət. Motoru bəs? 1.6 motoru. Motoru 1.6-dır. 9000'dir. Bəli, bəli. Real alıcı indirim var. Bəli, bəli. Real alıcı indirim. Bəli.
2 tane de alaqa nömrəsi istəyirsiniz? 050 594 89 80 89 80 90 90 90